Sabit olub vətənimiz Azərbaycana xidmət etmək arzusuyla Cəmşid Naxçıvan qadına hərbi listəyə daxil olurum. Burada ən müasir standartlara uyğun sinif otaqlarında yüksək ixtisaslı müəllimlərdən təhsil alıb biliklər əldə edirik. İdmanın istənilən növü ilə məşğul olub sağlam cüssəli və güclü oluruq. Hərbiçi ömrünün ilk anlarını burada yaşayırıq. Sağlamlığımızın keşində dururlar. Geniş və yaraşıqlı məktəb yeməkxanasında ləzzətdə anamızın bişirdiyindən heç də geri qalmayan dadlı, ləzzətli, həm də yüksək kalorili yeməklərlə qidalanırıq. Cəmşid Naxçıvan qadına hərbi liseyin yaraşıqlı geyimini fəxrlə daşıyıb təhsilimizi müvəffəqiyyətlə başa vurduqda Azərbaycan Ali Hərbi Məktəblərinin qapıları üzümüzə açılır. Biz Azərbaycana xidmət edirik.